أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. وكذلك جعلناكم أمة وسطا لتكونوا شهداء على الناس ويكون الرسول عليكم شهيدا. Hası daha yaxşıdır. Allah səni xeyirlə mükafatlandırsın demək və ya Allah səni min xeyirlə mükafatlandırsın. Allah səni xeyirlə mükafatlandırsın demək və Allah səni min xeyirlə mükafatlandırsın demək. Hər ikisi duadır. Lakin Allah səni xeyirlə mükafatlandırsın demək sayını məhdudlaşdırmaqdan daha bəlağətlidir. Sən Allah səni xeyirlə mükafatlandırsın deyəndə bu bütün xeyrə şamil olur. Dünya və ahirət xeyrinə şamil olur. Saysız və hədsiz. Amma əgər desən ki, Allah səni min xeyirlə mükafatlandırsın və ya bu kimi, bu isə ona istədiyin xeyir üçün hədd qoymaqdır. Belə olanda itlaq təqyiddən daha xeyirlidir. Yəni, ümumi məhdudiyyətdən daha xeyirlidir.